Aziz dostlar, hər vaxt xeyir olsun. Bugün biz İmam Hüseyn əzası günlərdə yaşayırıq. Allah hər bizim İmam Hüseynə məşhur eləsin. Bugün bizim ocağımızın çox hörmətli əziz qonağı Hacı Aqil Məlikov da bizim necə dövrümüzün elə bir şeyx, təbiətli bir insanıdır. Allah kamil eləsin imanını və bugün o bir qəzəl Məhərrəm ayına, bir qəzəl qələmə alıb inşallah biz onu dinləyəcəyik. Hacı buyurun. Məhərrəm ayının birində ayın 19-u, iyulun 19-u. Da bilməm necə aldım da, gördüm. Ne söylemeye lazımdı? Elimden başka iş gelmeyi, onu mümkün eder. Mehrem oldu, başladı ezayi şahı Kerbela. Size bu canımız feda, fedayi şahı Kerbela. Bu gözler ağlasın gerek, bu ayda ehli beyt üsün. Yetişsin ehli aleme, sedayi şahı Kerbela. Ehsen. Bu ayda gitme heç yana, bu dəşti neynəvaya gəl, o səmtə səsləyir bizi, Xudayi Şahi Kərbəla. Bu ayda Qasımın toyu, dönüb diyasədüstülər, füzun olub üçün qəmi, cəfayi Şahi Kərbəla. Bu ayda qovv-i əşqiya, kəsib fərat yolların, susuz qalıb əmanəti, Vilayi Şahi Kərbəla, Əli-i Əkbərin başı cidaya sancılıb bu ay, Diyar-ı Şama yollanıb, Hümayi Şahi Kərbəla. Əhsən Hacı. Əbəlfəz adını tutam, Əbəlfəz adını tutam, düşər su məşri yadıma. Əbəlfəz adını tutam, düşer su meşki yadıma, Hüseyin'i tek koyup giden Livayi Şahi Kerbela. Bu ayda zalim hermele bir ox vurubdu əskere, yetişti asımanlara Nevayi Şahi Kerbela. Ehsen Hacı. Şəqabət əhlinə tutup Hüseyin üzün dedi, aya deyin görüm nedir bugün Xətayi Şahi Kerbela? Sualı dedi onlarda. Röş almışsınız bizi dövreye. Xeyr ola, nedir günahımız? Şəqabət əhlinə tutub Hüseyin üzün dedi, aya, deyin görüm nedir bugün Xətayi Şahi Kərbəla? Həqiqət istərəm bugün, ədalət istərəm bugün, ədalət istəyi olub Bəlayi Şahi Kərbəla? Zəfər qılıncını çəkib, vurubdu ləşkərə özün, İçib mey-i şəhadəti, şücay-i şahı Kərbəla. Budur Məhərrəm ayının fəziləti, həqiqəti, Hüseyndi yar bizlərə, vəfay-i şahı Kərbəla. Vətən şəhidlərində sən, ilahi yarə yarıdır. Vətən şəhidlərində sən, ilahi yarə yarıdır. Yeteydi aqilə bu ay, şəfay-i şahı Kərbəla. Yeteydi ağlına bu ay şəfai şahı Kərbəla. Əhsən usta, Allah səni var eləsin, Aqil müəllim, hacı. Allah kamil olsun. İcazəli də biz mürəxəs ola bilərik. Hacı, bunu söndür, hacı. Söndürəm mi? Yox, bu.